Cənubi Azərbaycanla bağlı qalmaqal İsrailin hakim partiyası daxilində çaxnaşmaya səbəb olub. İsrailin nəqliyyat naziri Meir Regev kəşfiyyat naziri Gila Gamiel ilə qarşı bununla bağlı ittiham edici sübutlar toplamağa başlayıb. İki yüksək rütbəli məmur uzun müddətdir ki, hakim Likud partiyasının ən yüksək qadını statusu uğrunda mübarizə aparır. Həmçinin Regevə yaxın adamlar Gamielin Cənubi Azərbaycana beynəxalq dəstək verməsi ilə bağlı İsrail xarici işlər nazilini ünvanladığı Müraciəti geri götürmək üçün təziq göstərdiyi deputatlar gizli sorğu sual etdiyi bildirilib. Sözü gedən müraciət aprelinin 24-də 32 deputat tərəfindən imzalanıb, mayın 1-də isə Qamliyel İranın ərazi bütövlüyünü müdafiə edərək 25 parlament üzvünü imzalarını geri götürməyə məcbur edib.